Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və bugünkü qonağımız sabiq səfir İsfəndiyar Vahabzadədir. İsfəndiyar bəy, xoş gəlmişsiniz. Çox sağ olun, çox sağ olun, minnətdarım sizə. İsfəndiyar bəy, bu yaxınlarda verdiyiniz bir müsahibə çox böyük qalmaqala səbəb olub. Müsahibənizdə demişsiniz ki, Azərbaycan Xarici İşlər Nazirliyində erməni kökənli şəxslər var ki, onlar səfirlikdən kənara məlumatsızdırır. Bu haqda söhbətə yenidən qayıdaq və bu haqda fikirlərinizi yenidən bizimlə bölüşmənizi sizdən xahiş edirəm. Yaxşı. Mən əvvəl bir qədər kənara çıxmaq istəyirdim, çünki çoxları danışırlar və yazırlar ki, niyə vəzifədən çıxandan sonra mən bu barədə yazıram və deyirəm, niyə vəzifədə olanda bunu deməmişdim mən. Ona görə bir qədər mən işlərin məsələni işıqlandırım. Mən bu barədə, erməni məsələsi barəsində Respublikada ilk dəfə məsələ qaldıran mən olmuşam. Bu da olub 2001-ci ildə. Bir yoldaş da o gün gəlmişdi, bir çıxış elədi, adı Əvəz dediniz, nə dediniz. O da çıxış elədi ki, güya ki, niyə görə mən vəzifədən çıxandan sonra bunu demişəm, amma mən deyə bilərəm ki, 2001-ci ildə 1 iyun 525-ci qəzetdə bu barədə mən yazmışdım ki, məlumat sızdırılır və erməni kökənlilər Xarici İşlər Nazirliyində işləyir və bunların işləməyi qeyri-məqbul sayılmalıdır. Bu barədə mən demişəm. Amma haqdan deyirlər ki, mən niyə dünən bu məsələni qaldırmışam. Xeyr, bu məsələni mən ilk dəfə 2001-ci ildə qaldırmışam. O zaman mən işləyirdim Birləşmiş Millətlər Təşkilatının Avropa bölməsində, yəni Cenevrədə Azərbaycanın səlahiyyətli nümayəndəsi idim. Bu məktubu yazdım və göndərdim birbaşa spikerə. Ondan sonra da, bir müddətdən sonra da özüm ərizəmi yazdım və işdən azad olmağım haqqında. Təsəvvür edin ki, elə bir mühüm postdan, vəzifədən getmək də öz ərzəsi ilə hər oğlun da hünəri deyildi. Onu mən yazdım və göndərdim. Bu olub 2001-ci ildə. Mən bilmirəm, mənim haqqımda deyənlər neçə yaşı var, nə bilirlər, bunu bilmirəm. Amma tək 2001-ci ildə bunu deməmişəm. 2001-ci ildə yazdım və göndərdim. Sonra 2001-ci ildə mən qayıtdım, gəldim Azərbaycana. Yenidən bu barədə mən yazmışdım. Ondan sonra 2002-ci ildə yazmışdım, 2003-də səhv eləmirəmsə Bakı Xəbər qəzetində yazmışdım ki, hakimiyyətdə milli adamlar işləməlidir, bunu da demişdim. 4-cü ildə bunu demişdim, 5-ci ildə bunu demişdim. İndi bu adamlar bunu oxumayıblarsa, bunun günahı məndə deyil, onların özündədir. Amma İlham İsmail müəllimin çıxışı ilə bağlı onu deyə bilərəm ki, İlham İsmail müəllim, əvvəla minnətdarlığımı bildirirəm ki, o dedi ki, əvvəldən axıra qədər qulaq asmışam, amma MTN əməkdaşı olub, amma mən bir məsələyə də aydınlıq gətirmək istəyirəm ki, İlham İsmail müəllim dedi, amma mənim sözümü bir qədər təhrif eləmiş formada. Mən o güya ki, demişəm ki, kiçik xallar işləyə bilməz. Xeyr, Talış da mənim qardaşımdır. Kürtdə, Laxıcıda, Tatda, Ləzgidə, Avarda mən bunları qatmamışam. Bunları mən deməmişəm. Sadəcə olaraq mən demişəm ki, erməni kökənlilər Xarici İşlər Nazirliyində və güc strukturlarında işləyə bilməzlər. Bunu demişəm. Bir də İlham İsmail müəllim çox gözəl bir ifadə işlətdi çıxışının sonunda. Dedi ki, görünür İsfəndiyar Vahabzadənin baxışları kimisə baxışına tuş gəlməyib, kimisə fikirlərinə uyğun gəlməyib. Ona görə təqaüd yaşına qalmış, bunu istifaya göndəriblər. Daha doğrusu, mən bilmirəm, mən hara göndəriblər. İstifaya göndəriblər, işdən çıxardıblar, yoxsa işdən çıxmışam, yoxsa sərəncamdıyam, bunu mənə deməyiblər. Amma məsələ bunda idi ki, diplomatik xidmət qanununa görə hər hansı bir səfir öz xidməti borcunu yerinə yetirən, öz xidmətini yerinə yetirəndən sonra, qaydandan sonra geriyə ya bu əvvəlki işinə bərpa olunmalıdır, mən nazir müavini vəzifəsindən getmişdim və yaxud da bir pillə irəli çəkilməlidir. Amma mən, heç kim məni çağırıb bu barədə mənə təklif də vermədi. Demədilər ki, səni hara göndəririk, səni işdən azad edirik və yaxud da azad etmirik və yaxud da səni istifaya göndəririk, amma halbuki mən təqaüd yaşıma 4 il qalmışdı mənəcən, 4 ilən bir qədər artıq qalmışdı. Mənə çağırdılar və hara göndərdilər. İndi kim bilmirəm, sərəncama, yoxsa istifaya, yoxsa bilmirəm nəyə. Amma deyən yox idi ki, mən 17 il bu ölkənin səfiri işləmişəm.
Mən 17 il səfir işləmişəm və səfiri çağırıb və ondan başqa da elmlər doktoruyam, professorum, bir xarici ölkənin akademiyasının həqiqi üzvüyəm, fəxri üzvü yox, seçilmə yolu da seçilmiş həqiqi üzvüyəm. Və deməkdirlər ki, axı barmaq hesaba qalıb Respublikada professor, elmlər doktoru. Səni biz filan işlə təmin edəcək. Amma mənim qəbul edib etməməcəyim artıq mənim özümdən asılıdır. Amma insanı bu qədər ləyaqətsiz eləməzlər. Ola bilsin, həqiqətən belədir. İlham İsmail müəllim çox doğru buyurub ki, mənim baxışlarım görünür kimisə başlarına uyğun gəlməyib, tuş gəlməyib, amma mənim sözlərimi təhrif eləmək lazım deyildi ki, ya mən demişəm ki, başqa millətlər. Bilirsiniz, fikri azdırmaq, fikri yayındırmaq, fikrə don qeydirmək, başqa rəng vermək, bu birbaşa mənim vəzifəm olub. Əgər icazə versəydiniz, özüm haqqında mən danışardım bir qədər. Mən 1976-cı ildə qutardım universiteti. Şərh fakültəsini, 21 yaşım var idi, 22 yaşım var idi, heç 22 də yox idi. Məni göndərdilər İrana. Mən İrana getdim. İrana getməmişdən əvvəl mən Moskvada, deməli, biz təlim almışdıq. Bir müddət qaldıq Moskvada və təlimə görə bizə demişdilər ki, şah bir ildən sonra gedir, ölkəni tərk eləməlidir. Biz artıq məlumatlıydıq. Məsələ bunda idi ki, 76-cı, 77, 78, 79 şah ilə getdim, 79-cu ildə şah ölkəni tərk etdi. Siz təsəvvürün ki, mən də həmin yeganə adam idim ki, Azərbaycanlı idim ki, İranın hərb nazirliyində işləyirdim. Artıq mən bilən İlham İsmail müəllim üçün aydın oldu, mən nə işə baxırdım orada. Sovet hökumətinin vaxtında, deməli mən, İran İslam, o vaxt İslam döyüdü, şahlıq üsul idarəsində mən, deməli, hərb sahəsində işləyirdim. İranın hərb nazirliyində, onlar müdafiə nazirliyi demirdilər, hərb nazirliyində işləyirdim. Hərb nazirliyində bir adamın işləməsi nə deməkdir, artıq bilinir. Özü 3 il yarıma qədər burada işlədim mən. Və o zaman məlumat almaq, məlumatı göndərmək, məlumata başqa don qeydirmək, məlumat sezdirmək, məlumatı necə formada çatdırmaq mən birbaşa öz vəzifəm idi. Amma mənim dediyim sözü təhrif eləməyə ehtiyac yox idi. Mən özüm sözləri təhrif eləyirdim işlədiyim vaxt. Sonra mən İrandan gəldim. 3 il yarım İrandan gəldim. Mən Xomeyni gəldi. Yeganə Azərbaycanlıyam ki, bəlkə də mən İran İslam İnqilabının şahidiyəm. Bəlkə də bir, iki nəfər ola bilsin, olub ya yox, və yaxud da yox. İrandan sonra mən gəldim, bir müddət Azərbaycanda qaldım, Əfqanistana getdim, yeni eyni xətlə. Artıq mən bilən təfərrüata ehtiyac yoxdur. Eyni xətlə mən deməli Əfqanistanda oldum. Əfqanistanda kontuziya aldım, Əfqanistanda hərb sahəsində oldum. Artıq Əfqanistanda da hər eyni xətlə getmək, artıq mən bilən yenə ehtiyac yoxdur bunun təfərrüatına varmağa. Əfqanistanda mən deməli işlədim və Əfqanistanda mən geri qayıtdım. O da bir 3 il, 3 ildən bir qədər artıq Əfqanistanda oldum. Sonra mən geri qayıdandan sonra Əfqanistandan gəldim Xarici İşlər Nazirliyində işlədim. Xarici İşlər Nazirliyində işləyəndə artıq mənim arxamda iki böyük ağır ölkəni keçmiş bir adam idim mən. İran və Əfqanistan. Bilirsiniz, birində inqilab görmüşəm, birində müharibə görmüşəm. İkisində də hərb sahəsində olmuşam. Bu ikisi də nə deməkdir, artıq yəqin siz bilirsiniz. Baxanlar da yəqin bilirlər. Mən Xarici İşlər Nazirliyində işləyəndə mən artıq gördüm peşəkarlıq yoxdur. Amma təzə bir təşkil olunmuşdur. Mən artıq Moskva tərəfindən getmişdim. Artıq mən rus demişəm, Etibula Barışa Şkola. Böyük məktəb keçmişdim artıq, İran və Əfqanistan. Mən Xarici İşlər Nazirliyindən gələndə artıq 8 illik mənim arxamda kəşfiyyat sahəsi dururdu. Bunu mən bilirdim artıq. Nəyi necə eləmək lazımdır, nəyi necə eləmək lazımdır. Bunların hamısının bu yolları mən keçmişdim. Və gəldim Xarici İşlər Nazirliyində bir müddət işlədim, qısa müddətdən sonra getdim. Türkiyədə mən diplomatik təhsilimi aldım. Diplomatik təhsil alından sonra mən getdim Pakistanda səfir işlədim. Pakistanda səfir işləyəndən sonra məni dəyişdilər İsveçriyə. Deməli, Birləşmiş Millətlər Təşkilatının Avropa bölməsində Azərbaycan silahiyyət nümayəndəsi. Və o zaman mən gördüm ki, başa düşdüm ki, məsələ nə yerdədir?
Deməli, ermənilər nə bodu güclüdürlər. Mən bir şey demək istəyirəm sizə. Mən İranda işləyəndə mən fikir verdim, görürdüm ki, o bir savak deyilən şey var idi. Eşitmisiniz? Sazuman Əmniyyət və İttilatı Keşfər, yəni onların indiki dillə çevirsək KGB-si. Savak nə boyda qeyri-millətlə qan qarışı olanı qəbul edəmirdi. Nə Xarici İşlər Nazirliyinə, nə Savaka. Əfqanistanda olanda axıra qədər öz milləti ilə döyüşən kimlər idi? Axıra qədər döyüşdülər. Bilirsiniz kimlər idi? Bu, o Əfqanlar idi ki, bu 75 min Əfqan Rus, Belarus, Ukrayna qadını ilə ailə qurmuşdular və hər birinin 2-3 evladı var idi. Və övladlarının xatirinə, ailəsinin xatirinə axıra qədər dirəniş göstərib Rusla vuruşurdu. Daha doğrusu Əfqanlarla vuruşurdular. Öz millətinə qarşı vuruşurdular. O uşaqlar da böyüyürdülər artıq. Və uşaqların heç biri də öz dayılarını güllə atmayacaqdı. Artıq mənim üçün böyük təcrübə oldu və İran və Əfqanistan. Və uşaqlar yetişməkdə olan bu Əfqan uşaqları bilirdilər ki, dayılarını güllə atmayacaqdılar. Axara qədər dirəniş göstərdilər. Ona görə də burada mən yenə fikrimdə qalmışam, qalıram və deyirəm. Və bu dönənin fikri deyir, mən bunu demişəm birinci ildə demişəm ki, və erməni ilə qan qarışığı olan işləyə bilməz. Deməli, Xarici İşlər Nazirliyində, Təhlükəsizlik Nazirliyində, MTN-də və digər yerlərdə işləyə bilmək. O ki, qaldı, mən qısa bir veriliş verə bilər, güya Eldar Mahmudov haqqında mən demişəm ki, anası Yahudidir. Bunu da mən dövrü mətbuatdan oxumuşam. Müsahibənizdə bildirmişsiniz ki, Azərbaycan Xarici İşlər Nazirliyinə ünvanlandığınız şifrəli məktub erməni səfirinin əlinə keçib. Bu haqda şəxsən ölkə başçısına müraciət eləmişsinizmi? Eləməmişsinizsə, niyə görə əlinizdə səlahiyyət ola-ola bunu prezidentdən gizlətmişsiniz? Mən heç nə, heç nədən gizlətməmişəm, bilirsiniz. Belə şifrəli məktub bir olmayıb, üç olmayıb, beş olmayıb. Mən birini demişəm orada. Adətən belə məktubları biz göndəririk Xarici İşlər Naziri məxfi şöbəyə. Məxfi şöbəyə göndəririk. Məxfi şöbə artıq özü ünvanlandırmalıdır və özü nəsə eləməlidir. Bir nəfər bizlə əməkdaşlıq eləmək istəyirdi. Misal getirdim, siz sual verdim, sualın cavabı. İndi bu, mən birdən qəfildən ağlıma gəldim. Sifariş göndərildi, mən də qəbul edirdim. Mən də heç kimin belə olanda tək qəbul eləmirəm, bir əməkdaşla qəbul edirəm. Hansı ölkədə mən onu da demirəm, hansı ölkədə. Bizlə görüşdü, mənlə görüşdü. Üçüncü ölkədə bir nəfərlə görüşmək istəyirəm. Sizin bir, necə deyirlər, əməkdaşla sözsüz ki, müəyyən məbləğ əsasında. Mən də həmən o, necə deyirlər, sənədlərin dürüstlüyünü yoxlamaqdan ötürü bunu qovdum, bir həftə qaldı mənim seyfimdə, özüm araşdırdım. Və bilirsiniz, əgər məlumat göndər deyilən məlumatın 50% özün doğruldursa, artıq bu arxasını düşməyə deyər. Mən də bu barda deməli, diplomatik kuryer xidmətinə müraciət elədim ki, adam gəlsin, dərhal bu sənədləri götürsün məndən. Çox sağ olsunlar, çox tez də gəldilər, bir aydan sonra gəldilər, götürdülər bunu. Apardılar və bir xəbər çıxmadı. Üstünə ötdü bir həftə, iki həftə, axı bu həmin adam özü də qorxur axı, ehtiyat eləyir. Mən özüm gəldim Bakıya, dedim, axı, belə bir məktub biz göndərmişik. Mən gördüm Bakıda, məxfi şöbədən başqa, bütün şöbələrin xəbəri var bu məktubdan. Bir məxfi şöbənin xəbəri yoxdur. Onu apar kimə veriblər, nə tər olub, necə olub. Mən apardım, təqdim edim məxfi şöbə, dedilər, qoq qalsın, araşdırarıq. Bugünə qədər araşdırasıdırlar. Növbəti sualım, Azərbaycanın inkişafını siz nədə görürsünüz və auditoriyamıza Azərbaycanın ölkənin inkişafı ilə bağlı hansı mesajları verə bilərsiniz? Bilirsiniz, hər yerdə peşəkarlar işləməlidir. Mən bunu deyə bilərim, hər yerdə peşəkarlar. Qeyri peşəkar nəinki kömək eləyə bilər nəyəsə, əksinə işi körlə edə bilər. Bilirsiniz, adi bir şey keçmişsiniz, misal çəkin sizə. Görüşlər olur, bu görüşləri göstərdilər. Bizim protokoldan əvvəl, bizim protokol gəlir, sonra nümayəndə heyəti gəlir, bizim gah bayrağı tərsinə çevirirlər. Mən sizə görmüşsünüz dəfələrdən bunu. Gah köndələn qoyurlar, gah əyri qoyurlar, gah nə bilin, yıxırlar yerinə, nə edirlər. Bunu bilirsiniz nəyə görə? Çünki bu bayrağın yolunda bunların heç biri meydanda döyülmüyor, başı gözü yarılmıyor.
Ona görə bayrağın qədrini bilmirlər. Bayrağın qədrini bilməkdən ötürü meydana dövülmək lazım idi. Baxın, mən bir şey demişsə, bu erməni səfiri, bu çox vacib məsələdir. Xahiş edirəm, bunu necə deyirlər, xüsusi bunu qeyd edeyim. Bir dəfə bir erməni səfirini çağırmışlar harasa, o bayraq tərsinə düşmüşdür deyə, o içəri girmədi. Məcbur elədi ki, protokol bundan özür istəsin, ondan sonra içəri girdi. Bu yaxında 20 gün qabaq, bir ay qabaq, göstərdilər Gürcistan səfirini, bayrağı tərsinə çevirdilər, bu əhəmiyyət verməyib. Amma bayrağın yolunda baş göz yarılmaq lazım idi. Bilirsiniz, bu bayraq müqəddəs bayraqdır. Və ondan da başqa, bilirsiniz, peşəkarlıq, mən bəyək siz sual verdiniz, bəlkə də bu sualın bizə buna uyarı yoxdur. Mən ona qayıtmaq istəyirəm ki, bu necə deyirlər, mən Pakistanda, İsveçrədə, ondan sonra Moldovada, Belarusiyada uzun müddət işləmişəm və hər dəfəsində də mən təltiflərlə gəlmişəm, çox böyük təltiflərlə gəlmişəm. Amma məsələ bundadır ki, buna əhəmiyyət verilmədi. Nəyə görə bu təltifləri verdilər? Artıq burada və hafızada faktoru keçmir, düzdür. Belarusiyada, bu Moldovada, bu nəyinə lazımdır bu? Bunu artıq nəyəsə mən öz bacarığımı göstərməliyim. Əgər bacarığım yoxdursa, deməli mən bunları əldə edə bilmərəm. Deməli təsəvvür edin ki, mən Qaqauziyanı oldum, Qaqauziya bilirsiniz də, Qaqauziyanı oldum deməli fəxri vətəndaşı, Süleyman Dəmirərlə bir gündə, bu mənim üçün böyük şərəfdir. Ondan sonra mən ikinci dərəcəli xaç ordeni verdilər mənə, mən mühacirə oxumuşdum kilisədə, bizim bayrağımızın axırıncı rənginin yaşıl olması barəsindəki İslam fundamentalizmidir, bu barədə. Mən mühacirə oxudum və Ukraynadan gəldilər, halbuki mən Ukraynada işləməmişəm. Ukraynadan gəldilər, mənə xaç ordeni bir təqdim olundum, xaç ordeni, o da məndə durur evdə. Təltiflər almışam, bir çox Belarusiyanın Yaşı İttifaqının üzvü olmuşam, Belarusiyanın Qızıl Qələm mükafatı laureat olmuşam, mən həmən mükafatı almışam. Amma mən bunları təltifləri əldə elədikcə, mən görünür Xarici İşlər Nazirliyində nəsə buna bir qısqancaqla yanaşırdılar. Bilirsiniz, mən vətən xaini deyiləm, vətən xainində oğlu deyiləm. Bu Respublikanın bugün qurulmasında bizim familiyanın xüsusi rolu olub. Və bunu yaddan çıxartmaq lazım deyil. Və hansı ki, öz dilini bilməyənlər, Hind okyanı, Hindistan okyanı deyənlər, Ərəb dilinə Ərəbistandır deyənlər, məsələn, bu saat peşəkar, qeyri-peşəkarcasına oturub vəzifə sahib edirlərsə, mən vəzifə davası eləmirəm, bilirsin, mən nəyə bir şey deyim, nəzərinizə qalsın. Mən istədiyim vaxt atamın adını daşıyan Türkiyə universitetlərinin birinə gedib dərs deyə bilərəm. Professor adamım. Uzaq başa gedib İranlara dərs deyə bilərəm. Mən fars dilini mühazirə oxumaq səviyyəsini bilirəm. Tehran Üniversitetində, Təbriz Üniversitetində gedib dərs deyə bilərəm. Məni bilirəm ki, əl üstü qəbul edirlər. Amma mən çox şey bilirəm. Səfirəm axı. Amma xain deyiləm. Xain olmamışam, bu olmayacam. Bizim nəsildə xain olmayacam. Mən fikrimi çatdıra bilmirəmsə, görürsünüz. İsfəndiyar Vəhabzadəyə son sualımız belə olsun. Angela Merkel ilə görüşsəydiniz, ona nə deyərdiniz? Onu heç nə deməzdim. Çünki mənim qızım Almanya'da yaşayır. Nə deyə bilərdim? O kim, mən kim? Vaxt ayırıb suallarınızı cavab verdiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun, minnətdarım sizə. Çox sağ olun. Müzakirə saatının bugünkü qonağı sabiq səfir İsfəndiyar Vahabzadə idi. Sağ olun, salamat qalın.